Az media subyektləri və öyünü olan və saibkar kimi fəaliyyət göstərən məcburi köçkünlərə dövlət tərəfindən verilən çörək pulunun avqust ayından etibarən dayandırılacağı barədə məlumat yayiblər. Xəzər Xəbər bu barədə qaçqınların və məcburi köçkünlərin işləri üzrə dövlət komitəsindən istinadən bildirib. Qeyd edilib ki, bunlarla qədər olaraq bildirdik ki, məcburi köçkünlərin sosial müdafiəsi və yaşayış şəraitinin yaxşılaşdırılması dövlət siyasətinin prioritet istiqamətidir. Onlara dövlət büdcəsindən ayrılan vəsait hesabına vahid aylıq müavinət ödənilir. Müavinət Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2017-ci il 24 yanvar tarixli 11 nömrəli qərarı ilə təsdiq edilmiş qayda əsasında təyin edilir və hər ay ödəniş aparılır. Qaydanın 2.13-cü bəndinə əsasən məcburi köçkün statusu olan, sahibkarlığ fəaliyyəti ilə məşğul olan məcburi köçkünlərə vahid ayrılıq müavinəti şamil edilmir. Vahid aylıq müavinət dövlətin sosial müdafiə aləti kimi həqiqətən ağır şəraitdə yaşayan Gəlir gətirən fəaliyyətdən müxtəlif səbəblərə görə kənarda qalan sosial müdafiəyə xüsusi ehtiyacı olan məcburi köçkünlərə verilir. Mövcud qanunvericliyə görə sahibkarlıq fəaliyyəti şəxsin müstəqil sürətdə həyata keçirdiyi, əsas məqsədi əmlak istifadəsindən, malların istehsalından və ya satışından, işlər görülməsindən və ya xidmətlər göstərilməsindən mənfəət götürmək olan fəaliyyətdir. Bu fəaliyyətlə məşğul olanlar dövlət vergi orqanında qeyd edilir və onlara vergi ödəyicilərinin eyniləşdirmə nömrəsi verilir. Bir göç qanunda qeydiyyata düşərək qanuni sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq məcburi köçkünə öz yaşayış səviyyəsini yaxşılaşdırmaq imkanı qazandırır. Dövlət belə şəxslərin sahibkarlıq imkanlarının genişləndirilməsinə dəstək verir və onlar sülh müdafiəyə xüsusi ehtiyacı olmayan vətəndaşlar sayılırlar. Onda qeyd etdik ki, göyünü olan məcburi köçkün vətəndaşlara yalnız onların aktiv sahibkarlıq fəaliyyəti dövründə vahid aylıq müavinətin verilməsi təyindirlər. İqtisadi rəqabət mühitində sahibkarlıq fəaliyyəti bəzən davamlı və dayanıqlı olmaya bilər. Belə halda vergi orqanına müraciət etməklə vəyni bağlamaq mümkündür. Bununla da sahibkarlıq fəaliyyəti başa çatmış sayılır və məcburi köçkün vətəndaşın vahid aylıq mülkiyyət almasına yeni imkan yaranır. Bir daha xatırladırıq ki, vahid aylıq mülkiyyətin şamil edildiyi məcburi köçkünlər siyasətində hər ay düzəlişlər aparılır. Mövcud qaydanın tələblərinə uyğun gəlməyən hallarda mülkiyyətin verilməsi dayandırılır deyə məlumatda vurğulanır. Müəllimlərin məzuniyyət maaşı necə hesablanır? Adətən çoxlarımız düşünürük ki, məzuniyyət üçün bizə hesablanan məzuniyyət haqqı aldığımız əmək haqqına bərabər olacaqdır. Azerdon.az məzuniyyət pulunun necə aplanma qaydasını təqdim edir. Əmək Məcəlləsinin 118-ci maddəsinə əsasən müəllimlərə məzuniyyət 56 təqvim günü müddətində verilməli, orta əmək haqqı isə ən geci məzuniyyətin başlamasına 3 gün qalmış ödəilməlidir. Məzuniyyət başlandan sonra ödənilərsə, müəllimin tələbi ilə məzuniyyətin başlama vaxtı əmək haqqının verildiyi gündən hesablana bilər. Müəllimin məzuniyyət pulu orta aylıq əmək haqqına əsasən hesablanır. Orta əmək haqqının hesablanması qaydası isə Əmək Məcəlləsinin 140-cı maddəsində göstərilib. Bunun üçün öncə məzuniyyətdən əvvəlki 12 ayın maaşını toplayaraq 12-yə bölmək orta aylıq əmək haqqının məbləğini tapmaq lazımdır. Daha sonra alınan məbləğə ayın təqvim günlərinin orta iliş miqdarına Yəni 30.4-ə bölməklə bir günlük əmək haqqının miqdarı müəyyən edilir. Sonra isə bir günlük əmək haqqının məbləği məzuniyyət günlərinin sayına, məsələn, 56-ya vurulur. Daha dəqiq izahı isə belədir. Orta aylıq əmək haqqı 12 ay əmək haqqının cəmi bölünmüş 12-yə. Bir günlük əmək haqqı orta aylıq əmək haqqı bölünsün 30.4-ə. Məzuniyyət haqqı bir günlük əmək haqqı vurulsun məzuniyyət günlərinin sayına. Məzuniyyət haqqının yüksək olması üçün məzuniyyəti bayram və istirahət günləri az olan və iş günləri çox olan ayda götürmək sərfəlidir. Əmək Məcəlləsinin 114.6-cı maddəsinə görə, əmək məzuniyyəti dövründə təsadüf edən iş günü hesab olunmayan bayram günləri məzuniyyətin təqvim günlərinə daxil edilmir və ödənilmir. Qeyd etdik ki, 12 aydan az işləyib məzuniyyətə çıxan müəllimin orta illik əmək haqqı onun faktiki işlədiyi tam təqvim aylarına əsasən hesablanır. Məzuniyyət vaxtı üçün hesablanmış orta əmək haqqı qanunvericilikdə nəzərə tutulmuş qaydada əmsallaşdırılmış ödəmələrdir. Ermənistan ordusunun sərhəddə cəmləşməsi və 1 nömrəli hazırlıq səviyyəsinin elan edilməsi haqqında informasiya doğrudur. Axar.az xəbər verir ki, faktı Sakan Davatasının döyüşçüsü Ashot Aş Avaqyan erməni mediasına təsdiqləyib. O bildirib ki, sərhəddəki qüvvələr ən yüksək döyüş hazırlığı vəziyyətinə ötən güngürdən sonra gətirilib. Gərginlik əsasən Laçın-Kəlbəcər və Naxçıvan istiqamətindədir. Xəritəyə baxsanız görərsiniz ki, Naxçıvan sərhədində ciblər doludur və Laçından Bazarçaya, Cərmoqa qədər düşmənin də həmin ərazilərdə cəmlaşması müşahidə edilir. Əlimmə Təhsili Nazirliyi tərəfindən sentyabrın 15-inədək 60 yaş tamam olan, həmçinin yaş 60-dan yuxarı olan təhsil verənlərin sertifikatlaşdırma prosesində iştirakı dövlət ümumi təhsil məktəblərində işləyən təhsil verənlərin sertifikatlaşdırma qaydasındakı dəyişikliklər qüvvəyə minədək ləğv olunub. Bu barədə axar.az təhsilin üstün nəzdində insan resurslar mərkəzinə məlumat verilib. Bildirilib ki, buna muvafiq olaraq həmin təhsil verənlərin iyunun 20-sindən 24-ünədək keçiriləcək test imtahanlarında iştirakı nəzərdə tutulmur ki də ki yaşı 60 və 60-dan yuxarı olan təhsil verənlərin qanunvericiliyin tərəblərinin müvafiq olaraq sertifikatlaşdırma prosesində iştirakı ilə bağlı yaxın müddətdə ətraflı məlumat veriləcək. iyunun 19-u saat 13:35 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Vədir rayonunun Arazdəyən yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub Azərbaycan ordusunun bölmələri tərəfindən cavab tədbirləri görülüb